Ermənistanın baş nazirinin Qərbi Azərbaycan icmasının nümayəndələrinin öz doğma torpaqlarına təhlükəsiz və ləyaqətli şəkildə qayıtması istəyinin və bu istiqamətə apardıqları təbliğatın Ermənistana qarşı təcavüzə hazırlıq kimi qələmə verilməsi tamamilə əsassızdır. RTV xəbər verir ki, bunu Azərbaycanın Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Ermənistanın baş naziri Nikol Paşinyanın ATƏT Parlament Assambleyasının sesiyasındakı çıxışına münasibət bildirərkən deyib. Müxtəlif beynəlxalq platformalardan istifadə etməklə ölkəmizə qarşı aqressiv, böhtan xarakterli ritorikanı davam etdirən Ermənistanı sülh perspektivlərinə xələl gətirən açıqlamalardan əl çəkməyə və Cənubi Qafqaz regionunun sülh və əməkdaşlıq məkanına çevrilməsi üçün yaranmış tarixi imkanlardan istifadə etməyə çağırırıq. Ümidvarıq ki, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması, yaxın zamanda sülh müqaviləsinin imzalanması istiqamətində Azərbaycan tərəfindən edilən çağırışlara Ermənistan tərəfindən adekvat cavab veriləcəyidir deyə o vurğulayıb.